sümükdə sınıq var, arasına su yığılıb. Yəni çox pis vəziyyətdədir. Sağ olun. Yəni inşallah ki sonra Tibet doktorumuz bu məhsullara bizə deyəcək. Hoş gəlmisiniz. Biz sizi efirdən tanıyırıq. Məhsullardan istifadə etmirsiniz. Bir dəfə eləmişəm. Hansı çox məhsuldan? az içmişəm. Bir Yəni flakon bir içib. flakon içmişəm. Yollaşımız qayıtsın. Bu Bəli, yollaşım kaçtı, bir də içmişəm bulkazalı. və paraşok içmişəm. Paraşok suya töküb belə. Oyna və qırdaqlarla Bəli. əlaqədar. Hərəsindən bir paçka içmişəm. Yəni çox içməmişəm. Sözün düzü bir paçka ilə mən elə biləm. Amma Tibet təbabəti haqqında məlumatınız var mı? Ümumiyyətlə Tibet təbabətinin qədim 5000 il yaşı var. Ölkəmizdə artıq bu təbabətin mütəxəssisləri çalışır. Bu gün hal-hazırda görürsünüz neçə insan sizi efirə çəkir. Bunlar da biznesdən məşğul olan insanlardır. Yəni eyni zamanda sağlamlığın təbliğatı ilə, maarifləndirmə ilə məşğuldur. Sizdən biraz öncə Fəhrə xanım bizim qonağımız olmuşdu. Elinə görə digər bizim tanımışlar da olacaq inşallah. İnşallah. Bizim də məqsədimiz odur ki, dünyada olduğu kimi bizim ölkəmizdə də tanınmışlar bu məhsulları datsınlar. Həm də əhalimizə həqiqətən gerçək olduğunu desinlər. Efirlərdə və s. Ümumiyyətlə mən bir şey demək istəyirəm ki, bu kimyəvi dərmanları biz çox qəbul edirik də. Yəni öyrəşmişik ki, bir dənə elə dişimiz ağrıdı, misal üçün bir ağrı kəsici alıb atırıq, o dəqiqə saxlayır. Amma o düzgün deyil də. Əslinə qalsa, hətta insan arıqlayanda belə, o dəqiqə arıqlayanda artıq o ziyandır ona. Tədricən, yavaş-yavaş olmalıdır bütün prosedurlar. Çünki bu bədəndə hər bir şey bir dəfə olmur axı. Bu illərlə yığılıb qalan əziyyətlərdir ki, biz indi çəkirik altında. Təşəkkür ederiz. Təbii ki, o bir günə, 2 günə sağalan şey deyil və onu biraz hövsələ, biraz da vaxt lazımdır ki, onları içəsiniz, amma içmək lazımdır. Həm də ki, təbii məhsuldur, qida da belə deyir, dabaqqa nə deyir? Əlavəsi. Əlavəsi. Qida əlavəsi. Qidaya əlavədir. Çünki bu dərman deyil, kimya deyil. Tamamilə Bədənə heç bir doğru. ziyanı yoxdur. Ay, biri deyir mənim ürəyim xəstədir, biri şəkərəm. Mən də misal üçün şəkər azca dozu var, amma bunlar heç bir şeyə ziyanı yoxdur. Və mən bugündən olaraq bunu mütəmadi həkim mənə necə məsləhət görəcəksə elə qəbul edəcəm və sizə söz verirəm ki, nəticələri sizinlə bölüşəcəm 100%. Çünki indi dizimi qatlaya bilmirəm, ayağımı qoyub gəzə bilmirəm. Hərçənd ki, kaburda mən məcburam gəzməyə, amma çox böyük əziyyət çəkirəm. Həddən artıq əziyyət çəkirəm və nəticələrini 100% sizə deyəcəm. Əziz bizim izləyicilərimiz bilin ki, yəni təbabət ilk dəfə elə İbn Sina'dan yaranır və İbn Sina da bizim Tibet texnologiyası ilə o vaxtı texnologiya yox idi, amma yəni Reseptləri ilə işləyib və ondan götürülmüş Tibet texnologiyası ilə bunlar deməkdir. Və tez mən elə bilirəm ki, hamıya doğma olacaq bundan sonra. Təşəkkür. Və doğmadır, amma yenə də doğma olacaq. Sağ olun, var olun. İnşallah keçək.